Əgər bu yay insanların sizdən "Nə ətir vurmusan?" sualını eşitmək istəyirsinizsə, bu videonu qaçırmayın. Bu videoda sizi yay üçün 7 əla parfümla tanış edəcəyim. Və bu siyahının sonuna yaxın elə bir seçim var ki, məncə çox adam onu qiymətləndirmir. Başlayaq. Birinci tanış etmək istədiyim parfüm Chanel Chance Fresh. Çox təmiz və yüngül bir qoxudur. Əsas özəlliyi çox sərgəli, bahalı və fresh təsiri olmasıdır. Mən istifadə edəndə qadınlar bu parfümü məndən tez-tez soruşurdu. Nə vurmusan, nə vurmusan? Hətta tünd sevən qadınlar belə olub ki, məndən soruşublar ki, nə vurmusan və sonra gedib həmin bu Chanel Chance Fresh parfümünü alıblar. Elə bil bu dəqiqə hamamdan çıxmısan, duşdan çıxmısan, o dərəcədə bir təmiz vibe verir. Qalıcılığa söz ola bilməz, qalıcılıq möhtəşəmdir və bunu da demək istəyirəm ki, əgər kimin üçünsə maraqlıdırsa, ətir 2007-ci ildən buraxılır. Sizə məlumat vermək istədiyim ətir isə çoxlarınıza artıq tanışdır. Bu Versace'nin Versense parfümüdür. Versace'də isə inanılmaz dərəcədə yaşıl bitki və təbiət qoxusu hiss olunur. Sitrus, biraz da odunsu notlar var, ən sevdiyim. Təmiz və fresh hava effekti verir. Mən o qədər bəyənmişdim ki, səhv eləmirəmsə bir aya, bəlkə bir aydan biraz çox müddətə istifadə edib bitirmişdim. Kimlər üçün uyğundur deyə soruşsaz, gündəliyə rahat parfümlər axtaranlar üçün, ofisdə işləyənlər üçün, çünki o boğucu deyil, boğmur və əlbəttə ki, yay fəslinə uyğun ətir axtaranlar üçün ideal seçimdir. Versace bu ətri 2009-cu ildən bəri buraxır. Davam edirik yenə möhtəşəm ətirlərimizdən. Bu dəfə başlayıram sizə məlumat verməyə Dior haqqında. Dior'un Addict Fresh. Adını unuttum, bircə dəqiqə səhv olmasın. Dior Addict Fresh. Hə, düz dedim adını. Bu belə biraz çiçək, biraz da sitrusla qarışıq bir qoxudur. Zərifdir, qadınsıdır, həm romantik, həm də təravətlidir. Zərif diqqət çəkmək istəyən qadınlara uyğundur. Onu gecə də istifadə etmək mümkündür. Mən gecələr də onu istifadə edirdim. Qalıcılığından isə razı idim. Onun qalıcılığı həqiqətən də yaxşı idi. Bu parfüm isə buraxılır hardasa 2014-cü ildən, səhv eləmirəmsə. Əgər səhv eləsəm, buralarda hardasa düzgün ilini qeyd edəcəm. 2014. Ayda bu parfümü hamı tanıyır, bu parfümü hamı sevir. Dolce & Gabbana Light Blue Forever. Alma və limon. Təmiz yay qoxusudur da, yəni xalis yay qoxusudur. Bu dəqiqə iyi elə bil burnuma gəldim. Dəniz havası qoxusudur deyim, necə deyim bilmirəm, qalıcılığı yaxşı idi. Yay vibe verən duxudur və kompliment gətirən duxudur. Qeyd edeyim ki, mən bu parfümləri illər ərzində istifadə eləmişəm. Yəni son 5 il ərzində deyə bilərəm ki, istifadə elədiyim parfümləri sizinlə paylaşıram. Onları amma heç birini unutmamışam. Hamısının qoxusu mənim ağlımdadır deyə bilərəm. Diqqət çəkmək istəyən adamlar üçün də uyğundur bu parfüm məncə. Mənə uşaqlığımı xatırladır. Mən biraz nostalgiya oluram. Nostalji, nəsə ondan oluram. Mənə konkret olaraq uşaqlığımı xatırladır. Mən dediyim Dior nəymiş? Dolce & Gabbana Light Blue Forever ətri, hansı ki haqqında danışdığım bu ətir 2021-ci ildən buraxılıbdır. Amma bu klassik Dolce & Gabbana'nın Light Blue xəttinin davamıdır. Yəni bu əsl, orijinal, məşhur Dolce & Gabbana Light Blue ətri 2001-ci ildən çıxır. Güman edirəm, başa sala bildim. İndi isə biz sizinlə 5-ci yay ətrinə gəldik. Bu Issey Miyake'nin Drop Vissey parfümüdür. Adlarda səhvim varsa, xahiş edirəm, düzəldin. Şəhərlərdə yazın, mən də bilim ki, harada səhv edirəm. Bu da Chanel Chance Fresh kimi təmiz belə dəri effektini verir, təmiz bədən qoxusu verir, necə deyərlər. Amma hər ikisi ayrı-ayrı parfümlərdir. Çox sakit və minimal stil sevən qadınlara uyğundur. Bu ətirlə də çoxlu kompliment almışam. Özünə məxsusluğu odur ki, təmiz və modern hiss verir.
Mən bu parfümun qoxusuna ayrı ürəyim gedir, qablaşmasına. Yəni o şüşəsinə ayrı ürəyim gedir. Şüşəsi çox gözəldir və çantaya atmaq üçün də çox rahatdır. Onun qapağı yoxdur, oradan götürürsən pis pis pis. Ləzzət eləyir. Yəni şüşəsinə vurulmuşam, yumru şüşəsi var və bunu da qeyd eləmək istəyirəm ki, bu seriya 3 parfümdən ibarətdir. Yaşılı da var və ağı da var. Səhv eləmirəmsə. Yox, səhv eləmirəm. Mən onları mağazalarda test eləmişəm. Ağı da bəyənirəm. Ağ ümumiyyətlə belə lap təmiz bir parfümdür. Yaşıl yadımda deyil. Yaşılı da yoxlamışam. Bu hər üçü fresh kateqoriyadandır. Mənim haqqında danışdığım isə mavi qablaşmada, mavi şüşədə olanıdır. Çünki məndə mavisi olubdur, ağını və yaşılını mən istifadə etməmişəm. Amma onlarda ağlım, fikrim qalıbdır. Mən yayda adətən fresh parfümlər seçirəm. İstəyirəm ki, yayda da onlardan alım, ağını və yaşılını. Çünki mavisini artıq istifadə eləmişəm. Mənə digər ikisi maraqlı gəlir. 6-cı parfüma gəldik, çatdıq. Bax, romantik qızlar, yaxın əyləşin, sizə uyğundur. Tiffany Co. Mən bilmirəm necə oxunur. Mən Tiffany deyəcəm. Tiffany'nin Love for Her parfumudur. Qeyd eləmək istəyirəm ki, bu parfüm 2019-cu ildən bəri buraxılır və mən deyəsən unutdum deməyi. Issey Miyake'nin Drop This parfümu isə 2021-ci ildən bəri buraxılır. Yəni yeni duxudur. Yəni yeni sayılır, son illərin parfumudur. Nəysə, biz gəlirik sizinlə Tiffany'yə. Tiffany Love for Her biraz şirin, çiçəkli, biraz kremli qoxuldu, amma biraz. Çünki bu parfüm da digərləri kimi fresh parfümlər kateqoriyasına daxildir. Yəni yay üçün əla, ideal ola biləcək parfümlərdən də. Hətta siz bunu ilin bütün fəsillərində də istifadə edə bilərsiniz. Çünki onlar boğucu deyil, onlar tünd deyil, onlar təmiz, saf, necə deyim, fərah qoxulardır. Tiffany isə çox qadınsı və romantik his verir. Həmçinin elegant və clean luxury vibe verir. Ağır deyil, boğulmur. Və mənim yadıma gəlir ki, mən başlığını çox bəyənirdim. Başlığı o pıs-pıs eləyən hissəni deyirəm, yəni dazatırını. Mən belə bir şey görməmişdim. Bu qədər parfüm istifadə eləmişəm, amma mən o parfümün dazatırı kimi bir pıs-pıs hələ indiyə qədər görməmişdim. O qədər sıxanda zərif gəlir ki, kom gəlmir. Onu istifadə eləmək insanda həqiqətən də luxury, necə deyim, emosiyalar yaradır. Tiffany'nin Love for Her ətrindən 2 dəfə istifadə eləmişəm. Bunun üçün özümü şanslı hiss eləyirəm. O əladır. Hal-hazırda istifadə etdiyim və ən sonuncu parfüm Juliette Hazegan Moscow Mule. Bilmirəm necə oxunur. Juliette Hazegan Moscow Mule deyəcəm mən. Sitrus və fərqli hiss verir. Çox modern və təravətli qoxudur. Cool girl vibe verir. Adi olmayan, fərqli və diqqət çəkən bir parfümdür. Klassik deyil, fərqli parfüm sevənlərə uyğundur. Əgər siz hamıda olmayan parfüm istəyirsinizsə diqqət yetirin. Bunun qalıcılığının az olduğunu deyirlər, qətiyyən elə deyil. Geyimlərdə qalır, dəridə qalır, əladır, əla. Mənə Dolce & Gabbana Light Blue ətrini xatırladır. Əsas olan odur ki, bu parfüm uniseksdir. Yəni bu həm kişilər üçündür, həm də qadınlar üçündür. Və mən bunu alandan sonra bilmişəm. Alanda bilmirdim ki, bu uniseks bir parfümdür. Mən elə bilirdim ki, bu qadınlar üçün bir parfümdür. Amma olsun. Dayana bilmirəm, mən niyə açdım bunu? Bağlayayım ki, videonu davam edə bilim. Yoxsa videonu davam edə bilməyəcəm. Onu həm qadınlar, həm də kişilər istifadə edə bilər. Yəni dəridə çox qadınsı və yaxud da çox kişi qoxusu kimi hiss olunmur. Yəni bu daha çox təmiz, sitrus, fresh bir qoxudur. Yəni bunun qadına, kişiyə də qətiyyən dəxli yoxdur desəm səhv olar. Yəni qadın da, kişi də istifadə edə bilər. Moscow Mule adlı
məşhur bir kokteyldən gəlir bu parfümün adı. Bu içki, bu kokteyl səhv eləmirəmsə, Moscow Mule, araq, limon və zəncəfillə hazırlanır. Brend də məsələ bu kokteyldən ilhamlanıb. Kokteylin çox fərqli və təravətli dadı var. Yəni deyilənə görə mən yoxlamamışam. Yəni eyni təravətli, biraz da acılı, şirinli, hissi qoxuda vermək istəyiblər. Ona görə də adı belə adlanır. Bu parfüm isə 2017-ci ildən bəri buraxılır. Sizin icazənizlə mən biraz həyatdan zövq almaq istəyirəm. Soruşsaz, niyə qabını atmamısan, niyə görməmiş kimi hələ də bunları saxlayırsan? Cavabım olar ki, dayana bilmirəm çünki gedib gəlib vurmaq istəyirəm, İlk dəfədir bu arada mən qab saxlayıram. Mən həmişə qabını anında məhv edirəm, anında tullayıram o tərəfə. Bu yeganə duxudur ki, mənim ətirlərimin içində mən bunun qabını hələ də saxlamışam. Sevirəm onu, sevirəm. Amma yenə qabının içində olmağı, özdə 2 dənə hardasa qabı var da. Yəni yenə də onu vurmağı mən gəl deyil. Mən ərinmirəm. Yenə də gəlirəm, bunu çıxardıram, bunu açıram, onu vururam. Saxlayın məni, dayandırın məni, xahiş edirəm. Sənin yerinə qoyuram. Yoxsa səni 1-2 günə bitirəcəm. Necə ki, Versace Versensi elə bitirmişdim. Yəni Versace Versensi nə bilim heç 1 ay çəkdi məndə, yoxsa çəkmədi. Dəhşət. Yay üçün duxlar almaq istəyirsiniz, amma bilmirsiniz hansı ətirləri alasınız. Bax, həqiqətən də bu saydığım 7 ətrə diqqət yetirin. Onlar sizin diqqətinizə layiq olan parfümlardır. Onlar freshdir, onlar təravətlidir, onlar fərahdır, onlar yay üçün idealdır, onlar unudulmazdır, onlar kompliment gətirir. Çox istərdim ki, bu parfümlardan birini alıb yoxlayasınız. İnanıram ki, bəyənəcəksiniz. Səhifəmə abunə olun, bu videoya like qoyun. Şəhərlərdə mənə bu videonu bəyənib bəyənmədiyinizi yazın. Sonra abunə olarkən orada zəng düyməsinə də klikləyin ki, yeni video çıxanda xəbərdar olasınız. Həmçinin məni Telegram kanalı vasitəsilə də izləyə bilərsiniz. Əgər siz daha short, qısa, konkret, tipli paylaşımları sevirsinizsə. Mən isə sizi öpürəm, qucaqlayıram və sizinlə sağollaşıram. Hələlik.